Talış mətbəxindən olan qatıq pulu. Amma biz qatıq yox, belə boğazdan gələn ğı ilə deyirik. Anlayan anladı. Əsasən toylarda plovun üstündə verilir. Evin içində yayılan ətri isə bir qonşuya getsə, qapını döyüb bizə də bir boşqab çək deyər. Əvvəlcədən doğradığım soğanı qızılıdan biraz da artıq qızardıram. Bu rəng vacibdir ha. Sonra xırda doğrayıb qaynatdığım əti əlavə edib birgə qızardıram. Ardınca 2 yerə böldüyüm şabalıdı da tökürəm, onu da biraz qovururam. Duz, istiyot, damat, qara turşu rənginə görə əlavə olunur. Çünki açıq rəng olanda adama özgüvəni yoxmuş kimi gəlir. Sonra üzərinə ətin bulyonu gəlir. Sarı köklə birlikdə doşab əlavə edirəm. Məndə tut doşabı idi, sizə hansı varsa onu əlavə edə bilərsiniz. Qəşəng qarışdırırıq. Amma bu yeməyin əsas sözü darçındır. Onu vurandan sonra qoxu artıq bütün evi idarə edir. Bir də mən biraz bunu sulu saxlayıram, quru xoşlamıram. O darçınlı suyu plovla qarışanda, bax onda bütün diyetalar bağlanır.